kadar eziyetlerle bölmüştük. Onu belki de hiç kim bilmez. Ben bildiğim kadar. Hardan gelir sedası? Harda düyünür üreği? Evlatlarımı en çok vətənpərvərliyə istiqamətləndirirəm, öyrədirəm. Yəni mən həmişə vətəni onlara sevməyi öyrətmişəm. Dünyada ən böyük qazanc övladdır. O övladını itirirdi və belə bir anda o kövrəlməyib. Hardan başladı ruhinin qəhrəmanlıq dolu ömür hekayəsi? Mən o oğluna fəxr edirəm. Çox gözəl, çox igid, qəhrəman. Qoy el oba desin, onu tanıyanlar, tanımayanlar da indi tanısın. O bütün Azərbaycanımın balasıdır, mənim yox. Hardan duyulur adı? Biz ruhinin yolunu getməyə tələsməliyik. Bir igid yetirdi vətən. Bir igid ki, dosta arxa, dayaq, düşmənə gözdağı oldu. Bir igid ki, ömrü qısa, amalı, məramı vətən qədər böyük, vətən qədər şərəfli. Burada doğulmuşdu. 94-cü ildə bu torpaqda, yəni bu məskunlaşdığımız bu Beləsuvar var rayonun da burada anadan olmuşdu. Amma onun sinəsində o hisslər coşurdu ki, mənim vətənim oradır. Mən Cəbrailə gedim. O məndən cəmi 2 yaş balacaydı. Sanki hər bir şeyimiz bir idi. Dərdimiz də bir idi, sərrimiz də bir idi, sirrimiz də bir idi. Bir yerde deyərdik, bir yerde gülərdik, bir yerde ağlayardık. O bambaşka bir benim hayatımda, benim yüreğimde bambaşka bir uşağıdır. Çok güzel, çok igid, çok kahraman. Həmişə vətəndən danışardı, torpaqdan danışardı. Ta hələ əskəriyə gedəndə xahiş eləmişdi ki, məni Səncər olan yerə göndər. Mən orada qulluq eləmək istəyirəm. Orduya gələndə bir kəlmə dedik. Dedik, Cəbrailə yaxın hərbisi haradsa, sırf ora sənət verəcəyik. Gedəcəyik, orada xidmət eləyəcəyik. Getdi milli orduya, oradan yerin dəyişdi kəşfiyyata. Yəni o mənim sırf mən istəmişəm, ürəyimcən olur. Kəşfiyyata gedəndə o qədər sevinirdi, o qədər qurulla danışırdı ki, 2014-ün fevralından biz ordu sıralarındaydık, iki kardeş. İkimiz de aynı yerde, aynı noktada. Hiç vaxt gözümüzde korku olmuyor. Bir defa birbirimize deyende dememişik ki, kardeş sen Allah'a ihtiyat ol. Böyle olar, öyle olar. Öyle şey hiç vaxt ağlımıza gelmiyor. Ağla gelmeyen başa gelir bazen. Hayat en garip oyunlarını bizim üzerimizde oynuyor. Düşündüklerimizle, arzularımızla değil, bəxtimize, payımıza düşenle barışmalı oluruq. Soyuq səngərlər, isti ocağı, ağır silahları en sadiq dostu bildi. Bu dostluq ruhinin vətən eşkiyle döyünən ürəyində qərinələrə, əsirlərə sığışmayacaq qədər böyük, igidli qəhrəmanlıq dastanı yazdı. Görəsən, hardan güc alırdı bu boyda vətən sevgisi? Bizim bu vətənə bağlayan ta ki uşaqlıqdan elə atamız olub. Atamız olub, anamız olub. Heç vaxt deməyiblər ki, get oxu, alim ol. Həmişə bir söz deyiblər. Neynirsən elə, vətənin üçün, torpağın üçün çalış. Çünki bu torpaq, bu vətən bizim.
Bizim borcumuz da onu korumak. O da atasından, kanından, atasının özü çok vətənpər. Bu dəqiqə yani o ancaq oranın eşkiyle yaşayır ki, Allah Teala ömür versin, mən gedim oranı alım. Həmişə bir niyetimiz, bir fikrimiz olub ki, yani tək atamız üçün, tək qohum, əqraba, el üçün yox. Bu vətən üçün, bu torpaq üçün yaxşı olaq. Bunlar iki kardeş, ikisi de Afril əməliyyatlarında qəhrəmancasına orada döyüşdü ve atasına, nəslinə, Cəbrayıl cəmaatına layık bir oğul olduğunu göstərdi. Biz hal-hazırda durduğumuz yer Cəbrayıl rayonunun Cocuq məzanı kəndidir. Ruhin bu yerdə, bu torpaqda böyüdü. Ancaq 22 il həsrətlə baxdı əsir olan Cəbrayıla. Görüb də gedə bilmədiyi Cocuq Mərcanlıya. Siz Lələ Təpəsini görürsünüz. Oradan 10 min hektarlarla yer nəzarətdədir. Erməni orada başını qaldıra bilməz. Bax, baxsanız görə bilərsiniz. Yəni o elə bir ki biz o torpaqların hamısını almışıq. Bizim ordumuz öz torpağımızı almağa qadirdir. Biz bu hadisələr zamanı əhalimizin, Azərbaycan cəmiyyətinin birliyin, həmrəyliyin gördük. Bu yüksəklikdən Qarabağın laylası duyulur. Bu layladan İgid Ruhinin səsi, sədası gəlir indi. Çünki bu yer onun igidlik zirvəsi, əbədiyyət qalasıdır. Adı Lələ Təpəsi. Özü şəhidlik zirvəsi olan, ürəyində vətən qubarı yara bağlayan neçə-neçə ruhinlərin azadlıq əsəri. Afrelin ikisi biz getdik həmən əməliyyat sonrasına. Biz orada o Lələ Təpə istiqamətində bizim torpağımızdır. Lələ Təpə istiqamətində gedib böyük təpənin üstünə çıxdıq, o döyüşü biz gözlərimizlə gördük. Bizim Azərbaycan rəşadətli ordusunun, mən canlı şahidi oldum Məşrəfinə, ermənilərin nə təhər öldürdüklərin, onların texnikasını nə təhər vurduqların, orada mən çox qurur üstü keçirdim. Ruhin Qəhrəmanovun atası, Əşrəf Qəhrəmanov özü Qarabağ əllidir, özü həmən Lələ Təpədə axırıncı gülləsi yarası alıb. Yəni 94-cü ildə bizim ordumuz o təpəni neçə dəfə istəyiblər almağa çox böyük itkilər verirlər. Elə Ruhin, rəhmətli Ruhin atası da orada yaranalım. Mən özüm Qarabağ əlliyim. İki dəfə yaralanmışam. Yəni ağır döyüşlərdə olmuşam. Lələ Təpənin özündə 7 dəfə mən əməliyyatda iştirak eləmişim. Bir dəfə orada yaralanmışam 94-cü ilin mart ayının 5-də. Mən şəhid olmamışam. Ona qismət olur. Mənim özüm də həmişə hər an arzulamışam ki şəhid olam. Ruhinin atasının qəhrəmanlığından fərqi, yüksəkliyi ondadır ki, o atasının 22 il bundan qabaq ala bilmədiyi postu o ala bildi. Döyüşən uşaqların böyük əksəriyyəti Azərbaycanın müstəqilliyində doğulmuş uşaqlardır. Azərbaycanın bayrağını, müstəqil bayrağının altında böyümüş uşaqlar. Bunlarda o elə bir vətənpərvərlik mən orada hissi gördüm ki, ruhu gördüm ki, həqiqətən də mən özüm də heyran qaldım. 2 aprel Azərbaycan ordusunun böyük tarixi qələbəsi doğrudan da xalqımızda çox böyük ruh yüksəkliyi yaratdı. Bizim Azərbaycan ordusunun o strateji əhəmiyyətli bir yüksəklik alması o böyük qələbədir. O ermənilərə bir dağdır. O elə bir ki, ermənilər üçün ən ağır məğlubiyyətdir. Onlar özləri yaxşı bilirlər onu. Yəni, Lələ Təpəsi onlar üçün dağdır. Dağ əhəmiyyətli bir yeri. Mənfur qonşularımızın generalı öz müsahibəsində belə demişdi. Azərbaycan ordusu bizim mövqeylərimizi bir sahada götürdülər. Bu nə deməkdir? Bugün Azərbaycan ordusu dünyada ən salib seçilən ordulardan biridir. Həm silahlanmasına görə, həm döyüş hazırlığına görə. Həsrətin son dayanacağı. Kimliyimizi, bölünməzliyimizi, igidliyimizi bütün cihana bəyan edən igidlərin zirvəsi. Lələ Təpəsi. 22 illik həsrətdə olan torpaqlarımız özümüzə qayıdıbdı. Yəni Lələ Təpə yüksəkliyi o qədər böyük strateji əhəmiyyətə malik olan bir yüksəklikdir ki, 22 illik
mühendis istihkam qurğularını Azərbaycan ordusu darmadağın elədi. Və göstərdi ki, Azərbaycan ordusunun qarşısında, Azərbaycan silahlı qüvvələri qarşısında heç bir qüvvə tab gətirə bilməz. Çox gözlədik bu anı. Dilə gətdik duanı. Qaytardıq şey sulanı. Dedik qana, qan, vətən. Gözün aydın, can vətən. Yoxdur gedib gələni. Yağı qurub tələni. Sonda aldıq lələni. Artdı şərəf, şan, vətən. Gözün aydın, can vətən. İstər gözüm alışa, gedib çıxdıq talışa. Dedilər gəl barışa, gözəl gəldi an, vətən. Gözün aydın, can vətən. Biz yeridik nər kimi, şəhid olduq ər kimi. Səsləsən sən hər kimi, yanında bil san, vətən. Gözün aydın, can vətən. Mart ayının 28-də görüşdük. Səhər-səhər o getdi. Yəni, mənlə görüşəndə dedi ki, ata, haqqını halal elə. Mən şəhid olacaq. Son, ən axırıncı gördüyüm, ən axırıncı səsini eşitdiyim, ən axırıncı toxunduğum, dayanmışdıq, istirahat edirdik yolda. Bunlar gəldi arxadan. Gəldi, əlin kürəyimə qoydu. Dedi ki, gedirik də qardaş, hər şey ola bilər. Gəl haqqına halal edək. Dedi inşallah, torpaqlarımızı alarıq, gedib Cəbrayıl rayonunda dayanarıq. Yəni, rahat millətimiz gələr, oturarıq. İnşallah orada məto eləyərsən, məsələn. Yarıda qaldı, əlbət, arzuları. Nə yaşadı, nə gördü ki, qısa ömründə. Nə sevgisinə qovuşa bildi, nə də sevdikləri ondan doydu. Nə bəyli libasını geyinib qol qaldırdı, nə ata olub övlad səsini duydu. Heyif, neçə-neçə sevincə, səadətə ömrü yetməsə də elə bir zirvəyə yetə bildi ki, hər kəsin arzu edib ucala bilmədiyi, 1000 il ömürdən daha faydalı, bütün ölümlərdən daha şərəfli şəhidlik. Saat 4 radələrində biz eşitdik ki, ruhun yaralanıb. Biz gəldik qospitala, orada artıq bildik ki, ruhun şəhiddir. Xəyallarım vardı mənim, öz dünyam vardı. Aprel ayının 2-sində olan əməliyyatda getdi, şəhid oldu. Mən buradan onun arxasında gedəndə mən dedim ki, Allah eləsin, gedim, mənim iki övladım orada idi. Yəni, o döyüşdə iştirak edirdi. Gedəndə dedim ki, kaş gedəm, görəm, onlar da şəhid olur. Mən də çatım ora, mən də şəhid olur. Mən qardaş, arzulamırdım ki, bugün gəlib məni, yəni, axtarasınız, arayasınız. Mən arzulurdum ki, məni şəhid kimi gəlib axtarı tapasınız. Canım, canım sevgilim, bağışla məni. Bu şəhidi təhvil verəndə biz onun baxdıq da, ruhuna baxdıq, atası da baxdıq. Mən çox, həqiqətən də, mən çox təəccüb elədim. Əşrəfin üzündə bir, niyə nə kədər, nə bir dənə qəhərləmək olmadı. O, həmən sözü genə də dedi, oğlumun biri şəhiddir, biri də orada döyüşüb, hətta qazidir, yaralanmışdı qəhrəmanda. Dedim, mən heç də ağrımıram, təki vətən sağ olsun. Mənim bir vətən.
vətənim var, Azərbaycanım. Doğma diyarım, ana, mən şəhid oldum. İki qardaş ikisi də qəhrəmandı, ikisi biri şəhid olub, biri də bu dəqiqə hal-hazırda orada vuruşur, yəni cəfədədir. Mən onların ikisi ilə də fəxr edirəm. Bağışla məni, səni tək qoydum. Onun arzuları vardı, istəkləri vardı. O istəyərdi böyüyə. Yerim gözəldi, tək yağlama. Dedim mən Cəbraildə şəhid olum. Gedim, alım torpağımı şəhid olum. Bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Ruhin Lələ təpəsindən qabaqdakı postu alıb və orada 6 dənə məhir erməni də, komandörləri də bunu təsdiq edir. Öldürüb, sonra da qəhrəmancasına şəhid olub və onu oran o mənfuru daşına qeyrməndə orada bizim əsgərlər layiqli cavabını veriblər. Onun o döyüş yoldaşları bizə nağıl elədi ki, yaxınlaşıblar, bax o Lələ təpəyə bir 15-20 metr qalmış. Ruhin həmən anda demək, əlinə pulemyotu alıb, əyilməyib və gülə-gülə. Bunlar elə neçə saat rəhmətə getmişdi, saat 4-də götürəndə. Onların o çöhrə, üzünün qızartısı, çöhrəsi, gülüş, o iki Elnurundan da, Ruhin, ikisinin də üzündə gülüş vardı. Yəni, belə bir günümüz olmamışdı da bizim. Elə bir, yəni, ağır bir günümüz olmamışdı. Bütün ayrılıqlar acıdır. Bütün ayrılıqlar içimizdən bir tel qırıb özü ilə aparır. Ancaq elə ayrılıqlar da var ki, sonsuza qədər içimizdə yaşayır. Sevinəndə də, kədərlənəndə də hər zaman qəlbimizi göynədir. Adı ayrılıq olsa da, sonsuza qədər bizimlə yaşayır. Ruhimin Lələ təpəsindən mübarək nəşi Cərgiz Peyğəmbərin Beyləqandakı ziyarətgahına gətirilərkən, orada atası Əşrəf kişi ağlayan yaxınlarına, qohumlarına üz tutaraq Əşrəf kişi dedi, dayanın, ağlamayın, mənə göz aydınlığı verin ki, oğlun şəhid olub. Şəhidlik elə bir zirvədir ki, o hamıya qismət olmur, ən böyük zirvədir. Və müqəddəs Quran-ı Kərimdə də deyilir ki, şəhidlər ölmür, əbədiyyətə qovuşur. Ruhinin dəfn mərasimi də çox möhtəşəm keçdi. Azərbaycan bayraqlarının dalğaları altında ictimaiyyətin çox böyük bir qisminin, mən deyərdim 5000-6000 nəfər iştirak edirdi Ruhinin dəfnində. İştirakı ilə çox möhtəşəm şəhidin adına layiq bir dəfn mərasimi keçdi. Şəhid Qəhrəmanov Ruhim Əşrəfoğlu da 19 aprel 2016-cı il tarixli prezident sərəncamı ilə İgidliyə görə medallan təltif olundu. Onun qardaşı Qəhrəmanov Qəhrəman Müdafiə Nazirinin əmri ilə xüsusi medalla təqdim olundu. Bu təqdim olunma da şəhid ailələrində sanki qəlblərinə bir sərin su səpir. Onlar görürlər, hiss edirlər ki, onların övladları vətən uğrunda canlarını qurban veriblər, şəhid olublar və bu da ölkə rəhbəri tərəfindən xüsusi diqqət və qayğı ilə qiymətləndirilir, təltiflərlə qiymətləndirilir. Cənab Prezident, mənim iki övladımın ikisinə də ciddiyə görə medal verib. Biri ölümündən sonradır Ruhininki, qəhrəmanınki, yəni sağ ikən. Çox sağ olsun dövlətimiz. Ürəyində hiss olan oğlanlarımızın hamısı o medalla, o ordenlə təltif olunsun. Hamısı sevinsin, çox sağ olsunlar. Gəlirlər, axtarırlar bizi, yoxluyurlar. Onların hamısına qismət olsun o orden, o şərəf.
Birbirimizden habersiz, birbirimizden kenarda aldık da. Belki de isteyerdim başka cür olsun. Yani alanda ben bilirim ki o fəxr eləyərdi. Gülərdi, danışardı. Yani aleme duy vurardı. Elə bir uşaq idi, dəli dolu uşaq idi. Şəhidin anası Təranə xanım da özün çox böyük qürurla apardı. Azərbaycanın birinci xanımı Mehriban xanımın dəvəti ilə Apriya şəhidlərinin ruhuna həsr olunmuş Bakıda Heydər məscidində verilən mərasimə Təranə xanım da dəvət almışdı. Və Təranə xanım orada çıxış elədi. O çıxışında dedi, həyat yoldaşım Əşrəf Qarabağ müharibəsinin əlilidir. 8 ilə yaxın döyüşlərdə iştirak edib. Böyük oğlum qəhrəman müddətdən artıq hərbi xidmətdə qalıb ön cəbhədə döyüşür. Ortancıl oğlum Ruhim, o da müddətdən artıq, yəni hərbi xidmət müddətdə hərbi xidməti yerinə yetirdən sonra qalıb öz döyüş borcunu verməyə çalışmış və vətən uğrunda şəhid olmuşdu. Təranə xanım orada belə bir söz işlətdi. Mən özüm də bugün yenə oğlanlarımla, ərimlə birlikdə savaşa getməyə hazıram. Tək ki, torpaqlarımız işğaldan azad olsun. Tək ki, vətən sağ olsun. Hazıram, bax, yoldaşım da, özüm də, balalarım da, hamımız hazırıq orada vuruşaq, torpaqlarımızı alaq. Qoy Azərbaycanımın gözəl oğlanları, qeyrətli oğlanları, hamısı bir olsun. Prezidentimizin kürəyində olsun. Gəlsin torpaqlarımızı axır damlasına qədər alsın. Vermərik. Qoy erməni də eşitsin ki, bir damla torpağımızı vermərik. Torpağımızdan çəkilsin, gəlsin. Özümüzün də torpaq. Ruhim kimi, Mahmud kimi şəhidlərimiz, baba kimi, qəhrəman kimi igid oğlanlarımızın nümunəsində gənclərimizə, yeni yetələrimizə çox böyük bir örnəkdir bu. Və 2 aprel zəfəri ordumuzun bu tarixi böyük qələbəsi bütün yeniyetmələrdən tutmuş, hətta yaşlılara qədər hamı da döyüş ruhu, döyüş coşunluğu yaratdı. Şəhid ailələri, hamısı bugün də dövlətin, dövlət rəhbərinin qayğısını öz üzərində hiss edirlər. Elə bunun da bariz nümunəsi o bugünlərdə aprel şəhidlərinə göstərilən, onların ailələrinə göstərilən diqqət və qayğıdır. Bugün bizim qəhrəman döyüşçələrimiz vətən qarşısında müqəddəs borcunu şərəflə yerinə yetirir. Bugünlər bütün xalqımız həm qələbə sevinci, qələbə duyğusu, eyni zamanda kədər içində yaşayır. Əziz analar, mən bir ana kimi sizin qarşınızda baş əyirəm. Siz elə evlatlar böyütmüşsünüz ki, bugün bütün xalq onlarla fəxr edir. Bir yerdə qulluq elədiyimiz yerləri gedirəm, gəzirəm. Hər bir, necə deyim, səncərdə onun bir izi var. Bu günlər mən gedib o izi tapa bilirəm. Çünki biz bir yerdə döyüşürük, necə deyim, döyüşəndə də, xidmət də eləyəndə həmişə, yəni, çin-çinə idik. Bir-birimiz arxa dirək idik. Atı var, Qarabağ atı. Bu, həmən Ruhinin öz atıdır. Ev atam, mən bu atıla, Cəbrayı torpağına, özü də bayraqda özündə olubdur. Yəni, bayraqla gələcəm. O at heç kimi yaxınlıq vermir. Mənə bu günləri güc verən şey odur ki, şəhidlikdən uca bir zirvə yoxdur. Yəni, bu hər kəsə qismət olmur. Və belə bir söz var, belə bir deyim var. Deyir ki, Tanrı həmişə
yaxşı bəndələrin, gözəl bəndələrin yanına aparır. İnşallah, mən Allahdan arzu edirəm ki, o bayrağımızı Xan kəndinə salınır. Ləliyə yox, Xan kəndinə, Göyçüyə, Basar Kesərə, Kəlbəcərə, Lasına sancaq biz bayraqlarımızı. Bütün Azərbaycanımı, bütün Cəbrəlimi, qeyrətli oğlanlarına özüm qurban. Gənclərimizə ancaq tövsiyəm odur ki, ürəklərində vətənə qarşı qan axsın, ürəklərində vətənimizin eşqi hər dəqiqə axsın, hər dəqiqə. Vətən idi onun ən ülvi sevgisi. Vətən idi ruhinin ən qiymətli sərvəti. Vətən idi namusu, qeyrəti. Vətən idi soyuq səngərlərdə ona ana qucağı qədər isti olan, başı üzərində üç rəngli müqəddəs bayrağı dalğalandıran. Vətən idi ona güc verib əlini silahlandıran. Nəhayətdə vətən idi onu qəhrəmanlıq dolu şəhidlik zirvəsinə ucaldan. Tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum vətən. Elə bir ömür yaşadı ki, ruhin əvvəli də, sonu da qəhrəmanlıq və şərəf dolu oldu. Elə bir ömür payına düşdü ki, qanlı qadalı illərdən gələn qisasını qiyamətə qoymadı. Kiçik bir çadır şəhərciyindən başlayan qəhrəmanlıq hekayəsi soyuq səngərlərdə vətənin qisasını alaraq, əsir vətən torpağını azad edərək bitdi. Əslində, cismani bitdi bu ömür. Mənən sonsuzluğa, ölməzliyə, əbədiyyətə qovuşdu. Gələcək nəsillərə qəhrəmanlıq yol oldu. Ölməzlərin ölümünə ruhin kimi bir qəhrəman da qoşuldu. Canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək yağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun, vətən. Sen sağ olsun.